بآيات من القرآن هي الحلقات تملأني بحب المصطفى العدنان هي الحلقات تحفظني بآيات من القرآن هي الحلقات. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. El-Esr Suresi 3 ayedir. Rahman ve Rahim olan Allah'ın adıyla. And olsun akşam çağına ki, insan ziyan içindedir. Yalnız iman getirip yaxşı əməllər edən, bir-birinə haqqı tövsiyə edən və səbri tövsiyə edən kimsələrdən başqa.